Sizə çox-çox təşəkkür edirəm. Allah qazilərimizə can sağlamı versin. Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Onların analarının qarşısında baş əyirəm. Var olun, sağ olun. Siz bilirsiniz kimsiniz? Siz yeganə prezidentsiniz ki, Sovet dövründən qalma torpaqlarımızı bizə qaytarmışsınız. Təşəkkür Laçın. Çox sağ olun. Sağ olun. Allah haqqı sağ olun. Çox sağ olun. Allah sizdən çox çox razı olsun. 13 il əvvəl, 13 il əvvəl. Dövlətimizin üstündə nəsi olmuyor. Allah, bu dəmir yumruğu.